Şəmkir Suvarma Sistemləri İdarəsi tərəfindən su itkisinin olmaması üçün işlər davam etdirilir. Şəmkir rayonunda 40.500 hektar suvarılan ərazi var ki, bunun da 26.800 hektarı Suvarma İdarəsi tərəfindən suvarılır. Şəmkir rayonunda fermerlər suya olan tələbatına əsasən suvarma kanallarından və nasus stansiyalarının ötürdüyü sulardan ödəyir. Artıq bir çox fermer məhsulunu suvardığını bildirir. Biz burada biraz əziyyət çəkirdik. Kanalımız bərbat gündə idi. İndi onu betonladılar. Gözəl bir beton kanal çəkdilər. Sudan indi yəqin ki bu ildən yəqin ki bizim o qədər də əziyyətimiz olmayacaq. Suya hoca qışda qış don suyunu vurmuşuq. Suya problemimiz yoxdur. Kanalımızdan su paslarını gəlir. Mənim 2 hektar meyvə bağım, 10 hektar taxıl sahəm var. Hal-hazırda taxılda ikinci suyu başa çatdırmaq üzrəyik. Meyvə bağında isə üçüncü suyu. Sudan körlüğümüz yoxdur. Bahar fəsli əkinçiliyi üçün əlverişli fəsildir və bu səbəbdən fermerlərin əksəriyyəti öz təsərrüfatlarında məhsullarını artıq əkib becərməyə başlayıblar. Belə ki, maşın mexanizmlə ümumi olaraq 750 km kanal lildən və köl-köstdan təmizlənib. Bir nasus stansiya tam əsaslı təmir olunub. Suvarmada su itkisinin qarşısının alınması üçün kanallara beton üzlüklər çəkilir. Onlardan biri də idarənin balansında olan 3 km uzunluğunda pambıqlı kanaldır. Hazırda kanalın 1,9 km beton üzlüyə alınıb, 1,1 kilometri isə cari ildə beton üzlüyə alınması nəzərdə tutulur ki, orada da hazırda beton işləri davam etdirilir. Bundan əlavə 2020-ci ildə Alabaşlı 1 saylı və Alabaşlı 2 saylı nasos stansiya əsaslı təmir olunub. Həmin nasos stansiyada nasos avadanlıqlarının əksəriyyəti tam yenisinə əvəz olunub. Hal-hazırda işlək vəziyyətdədir. Əlavə olaraq bildirmək istəyirəm ki, Suvarma İdarəsinin balansında olan 14 nasos stansiyanın əksəriyyəti tam əsaslı təmir olunmuş və heç bir təmirə ehtiyacı yoxdur. Qeyd edək ki, Şəmkir rayon suvarma sistemləri idarəsinin balansında 35 kilometr kollektor drenaj şəbəkəsi də mövcuddur ki, ötən il tam olaraq lildən və köl-köstdan təmizlənib. Bu kollektor drenaj şəbəkəsi 1500 hektar ərazinin suvarılmasına xidmət edir.